Sərhədi keçən yaxud qaydan hər kəs gömrüklə bağlı hansısa problemlərə mütləq rast gəliblər. Bəzən Azərbaycan gömrüyündən keçmək saatlarla, bəzənsə hətta günlərlə vaxt alır. Bütün bunların səbəbi isə gömrüydə baş verən özbaşınalıqlar və korrupsiyadır. Ümumiyyətlə, gəlin ilk növbədə gömrükdən hansı malları keçirmək olar? Onlar haqqında hazırlanmış video materialı izləyək. 18 yaşına çatmış hər bir fiziki şəxs gömrük sərhədindən keçərkən bu qaydalara əməl etməlidir. Təyinatı istehsal yaxud kommersiya məqsədləri üçün nəzərdə tutulmayan, zəruri ehtiyacların ödənilməsi üçün nəzərdə tutulan şəxsi əşyalar və şəxsi istifadə üçün zəruri olan miqdarda dərman vasitələrinə görə gömrük ödənişləri ödənilmir. Fiziki şəxslər hər ay ərzində bir dəfə olmaqla gömrük ərazisinə gətirilən 1,5 litr alkoqollu içki, 200 ədəd siqaret, 20 qram qızıldan hazırlanmış zərgərlik məmulatı, yarım karat almaz, 30 kiloqrama qədər müxtəlif növ ərzaq məhsulları, gömrük ərazisindən aparılan 5 kiloqrama qədər nərə cinsli balıq və 125 qrama qədər nərə cinsli balıq kürüsü, həmçinin 2 ədəddən artıq olmamaq şərti ilə ümumi gömrük dəyəri 1500 dollardan, yetkinlik yaşına çatmamış fiziki şəxsə görə isə əlavə 500 dollar ekvivalenti məbləğindən çox olmayan eyni cinsli malları gömrük ödənişləri ödəmədən gömrük sərhədindən keçirə bilərlər. Beynəlxalq poçt göndərişləri və ya daşıyıcı şirkət vasitəsilə eyni fiziki şəxsin adına 30 gün müddətində ümumi gömrük dəyəri 1000 dollardan artıq olmayan malları gömrük ərazisinə gətirə bilərsiniz. Özünüzlə gömrük prosedurlarına əməl etməklə məhdudiyyət olmadan ölkəyə nağd şəkildə valyuta gətirə bilərsiniz. Ölkədən isə 10.000 dollar ekvivalentinə dək olan xarici valyutanı və 20.000 manata dək olan milli valyutanı şifahi formada bəyan etməklə çıxara bilərsiniz. Bununla yanaşı 20.000 manat və ondan yuxarı məbləğdə olan milli valyutanı və nominal məbləğ ən asılı olmayaraq milli valyutada ifadə olunmuş yubiley və xatirə pul nişanlarını yazılı formada bəyan etməklə nağd şəkildə çıxara bilərsiniz. 50.000 dollar ekvivalentinə dək olan xarici valyutanı onun əvvəllər ölkəyə nağd şəkildə gətirilməsini təsdiq edən gömrük sənədlərini təqdim edərək nağd şəkildə çıxara bilərsiniz. 50.000 dollar ekvivalentindən artıq olan xarici valyutanın çıxarılması yalnız müvəkkil banklar və poçt rabitəsinin milli operator vasitəsilə köçürmə yolu ilə həyata keçirilir və bu halda valyuta gətirilən ölkənin müvafiq bank və bu vəsaitin ona nağd şəkildə verilməsini təsdiq edən arayış təqdim edilməlidir. Bu kadrları Dövlət Gömrük Komitəsi ümumi məlumat xarakterli paylaşıb. Bəs burada səslənən qanunlara əməl olunurmu? Azərbaycan keçid məntəqələri ilə bağlı müxtəlif şikayətlərə rast gəlmək mümkündür. İndi sizə təqdim edəcəyimiz kadrlarda şikayətçi bildirir ki, onlar 3 gündür sərhədi keçə bilmirlər. Səbəbsə, dövlət rüsumu 30 manat olduğu halda onlardan xaricdən gətirdikləri kartofun hər tonuna görə 250 dollar məbləğində rüşvət istənilməsidir. 5 tutqadır, 3 tutqada yatmışıq, 2 tutqada bayata, 3-cü tutqamız da budur. Nəyə görə? Nəyə görə? Buraxmıyor da, buraxa. Bizimki buraxmır, yoxsa bizim yoxsa? Gürcü olsun ki, buraxmıyor. Nə gürcü, nə buraxıb da burada. Dolu ora, bura dolu, gürcü oradan buraxmıyor, orada satın. 100 maşın, 100 boru maşın yoxdur. 6 gün özü orada. Bunlar adını nə qoyub buraxmırlar? Başa düşmür, heç. Heç əbri deyir. Çox maraqlıdır. Xanımı da açdı, xanımı nə var desə? Nə olubdur belə burada? Valla bu uşaqlar üçün maşınların içində yatırlar, karton tonda küzəldə olar, bu istəyirlər. Bəli. Bax, mənim 8 nəvəm var, gözüm bir kördür. Mənim sual bir ki, nənə, niyə hamının ki gözü var, mənim bir gözüm var? De, qardaş, de öyrə. Biz burada heç nə istəmirik. Yəni, burada stabilni bir qiymət olsun. Kimi 200 ilə bıraxır, kimi 250 ilə bıraxır, kimi 170 ilə bıraxır. Bunun bir qiyməti olsa, biz də pulumuzu verib adlayarıq sərhədə. Biz başqa bir şey istəmirik. Bizim azarımız budur. Bu qədər millətin yığılmaqda da azarı dəyərdir budur. Bu gün mə səhərdəndən 10 maşın keçir. Səhərdəndən sahada bir sahada bir maşın gəlmir. Bunun nə oldu? Yaxşı. Burada 100 maşın var. 100 maşın nə vaxta keçməlidir? Neçə saatdir gözləyirsiniz burada? Günəndən. Saat 3 sutkadır. 3 sutkadır. 3 sutkadır mən yatıyorum. 3 gündür gözləyirəm. 3 gündür. Mən 3 gündür gözləyirəm burada. Belə şey olmaz axı. Buna bir... Nə saat? 3 sutkadır. 3 sutkadır. Bir gün mən adliyam verəm. Hələm sabah adliya bilsəm. Nə gün, nə saat? Belə olmaz axı. Sizdən nə qədər haqq alırlar bunlar? Tonu 250 dollar. Tonu 250 dollar. Qabşir nə qədərdir? Qanunu bilirsiniz mi? 30 manat. Tonu 30 manat. 30 manat qanunu. Daha bir surətimiz isə gömrüydə təkər alverçilərinin mallarının ilişib qalması və onlardan qanunsuz olaraq 45.000 manat istənilməsi ilə bağlıdır. Şikayətçilər qeyd edir ki, əvvəl 15.000 manat istəyirdilər, indi isə bu qiyməti 3 dəfə qaldırıblar. Gömrük idarəsində burada, Bakı Tamojnada gömrüydə mallar var ki,
qalıb, heç kəs keçirdə bilmir. 45-46 min manat pul istəyirlər, heç kəs keçirdə bilmir. Yəni nəyə əsasən biz 45-46 min manat pul ödəməliyik, ödəyə də bilməyəcəyik. Bu saat hal-hazırda gömrüğün rüsumunu, devlet rüsumunu kaldırıp eliflər 45 min manat, 15-16 min manatdan 45 min manata kaldırılır. Bu da o demektir ki, bu 1000 nəfərin iş yerinin bağlanması. Bu heç cürə mümkündür ki, indiki krizis vəziyyətində mümkündür ki, onu hansısa kasıb təbəqə alıb, bizim gətirdiyimiz kimləri kasıb təbəqələr alır. Alıb üstəsin. Yəni bu iş yerlərinin bağlanmağı deməkdir. Sadəcə tələbimiz odur ki, bizim işimizi bağlamasın. Bizim işimizin bağlanması, yəni şahidə ola bilərsiniz, qeyd çəkə bilərsiniz. Üç bazarın bağlanması deməkdir bu. Üç bazarın. Yeni təkərdə qor rüsumu 25 min, 22 min, bizə deyir 45 min rüsumu öləməlisən. Təzə təkərdən, heç onda təzə təkər qədər eləsin onu. Biz də getirək, bu uşaqların hamısı dolansın, ailəsini saxlasın. Bundan sonra harada çaxda gedə uğurluq eləyək, mağazinlər yaraq, aparaq saxlayaq, nə ölkədən çıxaq qaçaq. Başqa əlacımız yoxdur. Harada gedək, nə cür yaşayaq, vallahi sözüm fikirləşirəm Allah haqqı. Bura mənə çatmır, nə cür eləyəcəm, bilmən bilir. Yəni, o yaşımda dokument devlət işlərində götürürlər, girəmiş deyəm. Bir qrup şəxsin ölkəyə gətirdikləri telefonlar gömrük məmurları tərəfindən sahiblərinə təhvil verilməsinə dair Kanal 13 olaraq video süjet yayımlamışdı. Şikayətçilərin sözlərinə görə onların telefonları gömrükdən buraxılmır. Gömrük məmurlarının zad dediklərinə əsasən, ölkəyə gətirilən telefonların çekləri ilk növbədə yoxlanılmalı, daha sonra isə sahiblərinə təhvil verilməlidir. Həmin görüntüləri təqdim edirik. Yox, heç bir, mən bunu pulunu istəyirəm. Mən Dubaydan almışam magazinlə. Qabı adamı dostuma göndərmişim, götürmə. Bu fakturadır, iPhone 2-ci bir nəyə telefonu. Hamdır. Hamdır. Bəlkə bilmirsiniz, aşağıda konsert gəlir. Onlar orada konsertdir. Kimin adına telefon gəlirsə, onları saxlayırlar. Buna baxın, zəhmət olmasa. Bu gün səhər-səhər düşmüşəm, mənə verdirik. Mənə verdirik, səhər-səhər düşmüşəm. Bu harda görsənim, desin gətirmə, gətirməyək. İndi çıxmayıb bu qanun, qurban sənə, razıyım. Samatın malı verir, özünüz göndərdir. Özünüz göndərdir, bir malını göndərdir, indi yaxşı yedirmirlər. Göndərdirlər sizin yanınıza. Birlə film ayını göndər, əl yazısı olmaz. İndi film ayını gəlib olsa, səbəb nədir, niyə vermirlər? Qardaş, nə deyirlər? Dubaydaşı film, Dubaydaşı film ayını. Telefon göndərən firmalardır. Kargo firması. Dillə firma ilə dur. Əgər göndərsən söz adına göndər. İndi də deyir ki, firma malı sayılmır. Bu da qanunu vurur. Sayılmırsa sayı heç olmasa bir bir ay qabaq xəbərdar edərdim. Onlar da bunlar kimi ölkə Allahı anlasın. Bütün ölkələrə bu faktura ilə satır. Mir Həsən bəy bəyəndir. Deyir bu qanunsuzdur. O Mir Həsən bəy oxuyub ali təhsil aldı. Bilmir İsmail müəllimin adını verir. Bilmir Həsənin adını. Hərəsi bir gün üstünü görünür. Yox, çəkiş şeydirmi? Çəkiş nəyə çəkirsən? Mətbuatda da oxumuşsun. Oxumuşum. Hə. Bir dənə dost qardaş xahiş edir ki, ala bu 1000 dolları, mən onun telefonu. Mən də gətirə bilmədim. Poçta vurmuşam, poçta. Qardaş, cəmaatın vəziyyəti zəhmətlidir. 100 dollar basma. 100 dollar da qasma ailəmə yetirdim. Ondan sonra başa. Cənab bizim qanun ləğv edəsin. 5 dollar telefon gətirdim. Nə sən bir olur, nə mən? Özüm olmasam, Allah Allah. Allah var. Əlbəttə, məhkəməyə ver. 5, 10, 15, 20, 100 verəndə verəz başlar. 5 ildə də anda qanmışdır. Bəs gömrüklərdə, keçid məntəqələrində sizdən rüşvət istənilərsə, nə edə bilərsiniz?
sizdən rüşvət istənilərsə, dərhal Daxili İşlər Nazirliyinin operativ 102 xidmətinə zəng edərək başınıza gələn özbaşınalığı, sizdən tələb olunan rüşvət faktını detalları ilə birgə danışırsınız. Digər orqanlarda olduğu kimi, sizdə bir neçə üç gün ərzində deyil, dərhal, həmin gün bir polis müstəntiqini yönləndirirlər. Əgər bu kifayət etməzsə və sizin başınıza gələn hadisədə haqqınız bərqərar olunmazsa, sizdən rüşvət istəyən şəxs haqqında Korrupsiyaya Qarşı Baş Mübarizə İdarəsi ilə əlaqə saxlayıb onları məlumatlandırırsınız. Sözgedən qurumla əlaqə vasitələri ekranda gördüyünüz kimidir. Əgər yenə də şikayətiniz cavabsız qalarsa, bu zaman biz Kanal 13 olaraq haqqı tapdanmış hər bir vətəndaşın yanındayıq və şikayətinizi işıqlandırmağa hazırıq. Bizimlə əlaqə vasitəsi isə ekranda gördüyünüz kimidir.